Keratin saçı yandırmır. Əksinə, düzgün məhsul və düzgün texnika seçildikdə saçın görünüşü daha sağlam, parlaq və baxımlı göstərməyə kömək edir. Bugün işləyəcəyim saçın vəziyyətinə baxanda görünür ki, diblər buruq, uclar isə daha düz və fərqli quruluşdadır. Ona görə də bütün saça eyni məhsulu tətbiq etməkdənsə, saçın ehtiyacına uyğun iki fərqli məhsul seçirəm. Dib hissələrinə qızılı azonyonu, uclarına isə qara azonyonu tətbiq edirəm. Çünki məqsəd sadəcə saçı düzləşdirmək deyil, saçın hər hissəsinə ehtiyacı olan qulluq və effekti verməkdir. Ən vacib məqam isə budur. Məhsul qədər tətbiq texnikası da önəmlidir. Saçın vəziyyətini nəzərə alaraq düzgün temperatur və düzgün işləmə texnikası seçilməlidir. Və indi gəlin nəticəyə baxaq. Buruq diblər yerinə hamar və düz görünüşə verdi. Saçlar isə daha parlaq, ipək kimi və baxımlı görsənir. Mənim üçün ən gözəl nəticə sadəcə düz saç deyil, saçın sağlam görünüşünü qoruyaraq möhtəşəm nəticə əldə etməkdir.